لبین اهل نظر چشمه حیوان دیدلر گرچه اوچماق هرسو جمله اونا جان دیدلر سنی بو Sen bu hüsnü cemal ile bu lüt ile gören Korktular her demeye döndüler insan dediler Korktular her demeye Hər kimə sorduyum sana Gənci qanun iləmin Mülkü Süleyman dedilər Düşməliyin adını aşıqlərə sordu Ki nədir Eşidən cümlənə Kafər nə müsəlman Dedilər Şək deyil Kim üzünü görməmiş Anlar ki səni Şək deyil Şanlar ki səni Quriyə əmzədibə Nusifi kənam dedilər Quriyə əmzədibə Nusifi kənam dedilər